Suraxanı rayonunda Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində Təmiz ekoloji mühit, Sağlam həyat naminə həmrəy olaq adlı konfrans keçirilib. Qeyd olunub ki, ekoloji tarazlığın pozulması bəşəriyyəti narahat edən mövzulardan biridir. Noyabr ayında ölkəmizdə keçiriləcək COP29 Azərbaycana beynəlxalq arenada göstərilən etimadın nəticəsidir. Bu, həm də iqlim fəaliyyəti, bərpa olunan enerji haqqında müzakirələr aparmaq üçün Bu adda platformadadır. Qlobal iqlim dəyişmələri iqtisadi göstəricilərə təsir göstərir. İşxaldan azad edilən ərazilərdə ətraf mühitin qorunması prioritetdir. Ətraf mühitə buraxılan zərərlərin azaldılması, sağlam ekoloji mühitin yaradılması məqsədi ilə ölkədə meşə və yaşıllıq ərazilərinin genişləndirilməsi üçün kütləvi ağac əkmə işləri həyata keçirilir.